Görün ne kadar terbiyesizler var ki, Cənab Prezident dediğimiz Müzəffər Ali Başkana, komandana deyir, İlham mənlə görüşdü, mənə dedi, nə qulluğun olsa gəy yanıma. Mehriban mənlə görüşdü. Bunlar Qabil Hüseynov, Qabillərin, Qabil Məmmədovların, Tural Sadıqların, Avropadan ölkə başçısını söyənlərin ünsürləridir burada. Bunları himayə edənlər, bu dövlətin inkişafına xələl gətirənlər. Vəzifəli şəxslərdir bunları himayə edənlər. Çünki baxın görün, 4 gündür hücuma məruz qaldıq. Məhkəmə ərəfəsində bugün səhər saat 12-də məhkəmə təxirə salınıb ki, polis düzgün sənədləşmə aparmayıb, geriyə qaytarıb. Onları buradan bıraxıblar. Bir də hücum çəkiblər saat 2 tamamda bizim üstümüzə. Yenidən biz polisi çağırmışıq 2-ci bölməni. Sağ olsun 2-ci bölmənin əməliyyatları artıq ağırlanıblar. Dərhal gəldilər. Bütün burada ən pis söyüşlərlə. Mən sizləri yormayacağım. Artıq məhkəmə prosesi başlayır. Xanım, Cənab Prezident hamıya yüzünü tutdu dedi ki, mən hər bir vətəndaşa deyirəm ki, siz ictimai nəzarət keçirsiniz. Sual verirəm. Hər bir vətəndaş ədliyyədən keçməlidir. Gedib ədliyyəyə getməlidir. 2003-cü ildə radikal müxalifətin prezidentin seçkilərinə üsyan qaldırarkən Sabitlik və İnkişaf Mərkəzi İctimai Birliyinin yaradıcısı mən Rasim Məmmədov. Bütün o meydan hərəkətlərində radikal müxalifətə qarşı vuruşan oğlanı büyünlərim sındırmaq istəyirlər. Nəyə görə? Çünki haqlı insan bunlara lazım deyil. Rövşən, bu adam birisi kimdir? Xeyr. Əli Kərimlinin ki, mitingindəki bayraq boyunda şəhid analarını təhqir eləyir daha. Bax, həmin dövlət Rövşəndir. Mənə deyir ki, 25 ildir dövlətin mənə borcu var, İlhamın mənə borcu var, deyirəm, qəribiyyəni olsun. Cənab Prezident de, İlham Əliyev de. Təsəvvür edirsiniz ki, Nəzakət xanım deyir, ay oğlum, mən tərəqqi medalım var. Deyir, farşiva. Görün bunlarda əxlaq yox, tərbiyə yox, elm yox, təhsil yox, mədəniyyət yox, insanlıq yox. Ancaq bunların himayədarlarında heç bir şey yoxdur. Buradan bıraxırlar, oradan hücum edirlər. Şikayət edirik, bir də yalandan çağırırlar, bıraxırlar, bir də hücum edirlər.